Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Nərgiz balzamı saç tökülməsində əvəz olunmaz vasitədir. Balzam mənim ixtiram əsasında hazırlanmışdır. Saç dibində olan qaşınmanı götürür, sızanaqların, səpqilərin qarşısını alır, həmçinin də yeni tüklərin əmələ gəlməsində çox mühüm rolu vardır. Balzam uyğunluq və gigiyenik sertifikat əsasında hazırlanmışdır. Nərgiz balzamı ilə saç tökülməyə son. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Tok şounun aparıcısı Nuranə Gülər. Axşamınız xeyir. Təşəkkür, təşəkkür. Əl çalan əlləriniz var olsun. Təşəkkürümü bildirirəm. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Hər birinizi xoş gördük çıxış yol proqramında. Şokoladı kim qoyub bura? Kim bildi ki, mən şokolad sevirəm? Siz? Ay, Nərman dayı, təşəkkür. Təşəkkür, deyil, qan azdı yesin. Təşəkkür, təşəkkür. Minnətdarımı bildirəm. Dəyərli qonaqlarımız, xoş gəlmişsiniz hər biriniz. Gülşən xanım, xoş gəlmişsiniz proqramımıza. Gülşən xanım, əziz tamaşaçılarımız bizim çox hörmətli iqtisadçımızdır və ara sıra proqramlarımızda iştirak edir. Vəfa xanım, gecikdiyinizə görə sizi cərmələyəcəm. Bəlkə də reklamlara qədər sizi cərmələdik, amma evi yox, bu dəfə günahınızdan keçirik, gəl içəri. Xoş gəlmişsiniz, Respublika Qadınlar Cəmiyyətinin sədr müavini Vəfa xanım, xoş gəlmişsiniz proqramımıza. Mehriban xanımı salamlayaq, Mehriban xanım Abdullayeva, Qadın Hüquqları Müdafiəsi İctimai Birliyinin sədri. Xoş gəlmişsiniz Mehriban xanım. Və bizim dəyərli psixologumuz İlnarə xanım proqramımızdadır. Xoş gəlmişsiniz İlnarə xanım. Vasif müəllim sizi gördük, xoş gəlmişsiniz proqramımıza. Vasif müəllim də əziz tamaşaçılarımız bilirsiniz ki, Hüquq Müdafiə Bürosunun hüquqşünası olaraq hər zaman çıxış yolundan, deyək ki, hüquqi məsləhətə ehtiyacı olan hər bir kəsə canla başla xidmət göstərən bir Azərbaycan vətəndaşıdır. Bax, ona görə elə Vasif müəllimi, həmçinin Hüquq Müdafiə Bürosunun direktoru Elçin Quliyevi ürəkdən alqışlamağınızı istəyirəm. Belə, əziz tamaşaçılarımız, Vasif müəllim, dünən bizim proqramımızda Vüsalə xanım vardı. Vüsalə xanıma biz söylədi, Elçin müəllim dünən burada söylədi ki, bugün səhər Hüquq Müdafiə Bürosunda olmalıydı. Gəldi mi Vüsalə xanım? Bilmək istəyirəm. Aliment məsələsi ilə bağlı. Yox, gəlməyibdir. Gəlməyib Vüsalə xanım. Səhlənkarlıq etməyək bizə müraciət edən xanımlar və bəylər. Dünən Vüsalə xanım proqramımızda olmuşuz. Hamının qarşısında Elçin müəllim burada sizə dedi ki, sizin məsələnizə biz şəxsən Hüquq Müdafiə Bürosunda baxacaq. Və sizə dedilər ki, sabah hüquqşuna sizi orada gözləyəcək. Niyə getməmisiniz? Bir də Nurana xanım, bir məsələni qeyd edim. Bəli. Yəni, çıxış yolundan gələn hər bir kəsə, ümumiyyətlə biz hər bir vətəndaşa yüksək səviyyəli bir hüquqi xidmət göstərilir. Bir vətəndaşımız da əyləşibdir. Burada hansı ki, indi inşallah ona da söz veriləcəkdir. Deməkdə məqsədim odur, təyin olunmuş vaxtda gəlmələrini xahiş olunur. Çünki bizdə bütün, deməli, növbə var. Hamısı növbə iləndir, hamısı vaxtlar, belə deyək də, proqramla işləyirik biz. Yəni, kim nə vaxt istəsə gələ bilmir və gəlsə heç qəbul oluna bilməyəcək. Ona görə ki, kim üçün hansı vaxt təyin edirsə, o vaxtda gəlsin ki, tam ondan maraqlanıla bilsin. Gecikənlər olur, sonra digərlərin, belə deyək, vaxtına daxil olurlar, sonra özləri yaxşı xidmət görə bilmirlər. Bu baxımdan kim müraciət edirsə, vaxtında gəlsin
və yüksək peşəkar hüquqi yardıma biz təminat veririk. Təşəkkürümü bildirirəm. Müsahilə xanım, Əminə xanımla əlaqə saxlayarsınız. Amma indi deməyin ki, bugün gələ bilməmişəm, sabah mütləq mən gəlməliyəm. Növbəti həftə nə vaxt hüquq müdafiə bürosunda vaxt olacaqsa, bax o vaxt gələcəksiniz. Özünüzdən küsün. Bax, siz şansınızı əldən verdiniz. Bugün proqramımıza Şakir bəy, xoş gəlmisiniz, siz müraciət etmişsiniz. Əziz qonaqlarımız, Şakir bəy elə bir deyək, iddia ilə müraciət edib ki, onu eşidəndə adamın damarında qanı donur. Təsəvvür edin, bu insan bizə müraciət edəndə söyləyib ki, mənim mülk məsələsidir. Bu evimmi, mülkümmü, nəsə, bax bu torpağımmı üstündə mənim qardaşlarım birləşərək bacımın ölümünə səbəb olublar. Bir mənalı olaraq bacımı öldürüblər ki, ev onlara qalsın və bu da digər bir qardaşdır. Amma mən istəyirəm ki, bu haqda siz özünüz indi ətraflı məlumat verin. Buyurun, zəhmət olmasa. Həqiqətən dəhşətli bir hadisədir. Necə qardaşlar birləşib, necə bacını öldürə bilərlər? Demək, biz üç qardaş, bir bacıyıq. Mən evin ən kiçiyiyəm. Gəlir böyük qardaşım, bacım, ortancıl qardaşım, sonra mən. Bəli. Deməli, bizim evimiz Varlar məhəlləsindədir. Teymur Əliyev küçəsi tanıyırsınız da. Bəli. Etibar Qoçayev ev 2-dir. Deməli, ev anamızın adına olur. Ev anar 2004-cü ildə rəhmətə gedəndən sonra, 6 aydan sonra qanunu biz çıxarış, vəsiyyət çıxarış edirik. Vərəsə edirik. 4 nəfərin adına vərəsə olur. Vərəsə olur, sonra qardaşlarımız deyir ki, bəlkə bu evi satdıq, gəlin bir insanın adını eləyək bunu. Yəni, dokumentasiya barədə Hasan da olsun da, yəni atmaq. Akası bu oyun uymuş. Biz üçümüz də götürürük, sənətlər, bütün nə deyirəm, mən hər sözümə cavab verirəm, sənətlər də var, səs yazısı da var. Eləyirik bacımızın adına, üçümüz də eləyirik bacımızın adına, sənət də var. Eləyirik, mən deməli, Azərbaycanda olmayan vaxtı, iki dənə qardaşım yaxınlaşır bacıma, deyir ki, biz paylarımızı geri istəyirik təzdən. Bu oyundur. Geri istəyirik, bacım deyir qurbandır, bacım götürür paylarını, bunların qaytarır. Mən Azərbaycana gələndən sonra eşidirəm bu məsələni, deyirəm, bacı, əgər belədirsə məsələ, mən də öz payımı geri istəyirəm. Bacım deyir qurbandır, nə o bacım uca payını mənə verə bilmir, nəyə görə? Çünki qardaşlarım uca pay işikdir, onlar gələk icazə verələr. Onlar da icazə vermirlər. Məsələyə baxın. Gedirik bütün notariuslara, Nərimanov notariusuna, notarius deyir, bağışlayın, bənlik deyir, qardaşlarınız gələk icazə verir. İcazə versin. Hə. Nəyisə? Bu hansı qardaşın ideyası olub? Bu ikisinin birinin də. Birinin yəqin, yox, ikisinin böyük, də birinin ağına gəlmiş. Atarını çəkəcəm, qoy bütün Azərbaycan mənim qardaşlarımı tanısın. Böyük qardaşım adı Budaqılı Yaşar Abdullaoğlu, vəkillər kollegiyasının üzvüdür. Qardaşınız? Bəlkə də tanıyırsınız müəllim. Budaqılı Yaşar Abdullaoğlu. Bəs mənim tanıdığınız adamdır. Vəkillər kollegiyasının üzvüdür. Vəkillər kollegiyasının üzvüdürsə, yəqin ki, tanımış biridir. 2014-cü ildə gəlib Azərbaycana. Tanıyırsınız? Vəfə xanım mikrofon verir. Tanıyırsınız Vəfə xanım? 2014-cü ildən bu insan mənə işgəncələr verir. Anama pis-pis söyüşlər söyür. Anam ölübdür, bacım da ölübdür. Bacım da pis. Şəhərə çıxanda deyərsiniz ki, bununla mədəni insan yoxdur. Çox pis söyüşlər söyür. Bugün 16-cı bölmədə olmuşam mən. Videosunu çəkib göstərmişəm polisə. Mənə nələr göstərir bu insan? Nə yaşdadır qardaşınız? 61 yaşı var. Bir dəqiqə üzr istəyirəm. Axşamınız xeyir olsun auditoriya, tamaşaçılar. Məlim, mən sizə bir sual vermək istəyirəm. O söylən əgər söyürsə, yəni mən belə güman etmirəm. Bu sadəcə olaraq siz bugün aqressiyalı olduğunuz üçün bəlkə də bu sözləri deyirsiniz. O ana onun danasıdır. Ay sağ ol. Bircə bir şey anlamadım. Bacının payına düşən o pay var. Bacı istəsə o qardaşa verər. Siz payınızı istəsəz mənə verə bilərsiniz. Heç kim ona müdaxilə eləyə bilməz. Bacı onun qanında belə bir şey verir. Baxın, Vəfa xanım. Yəni, mənim üçün də maraqlı olan cəhət odur ki, bacının adına deyək ki, mülk qeydiyyatı alındı. Bir də məlumat üçün bilirim ki, Nuran xanım, bu təcrübədə çox rast gəlinən haldır. Əsasən, bacı qardaşlar çox olur, sonra birinin adına qeydiyyatı alırlar. Sonradan da həmin bacı da götürür, fürsətdən istifadə edib satır, çıxıb gedir. Yəni, sanki ən etibarlısını bir xanımı seçirlər, bir bəyi seçirlər, o da sonra satıb çıxıb gedir. O da naxələf çıxır. O da naxələf çıxır. Yəni, bu hallar rast gəlinən hallardır. Amma mənim üçün maraqlı tərəf budur ki, bu qardaşlar ki, bu bacının adına qeydiyyata keçirdi, tam mülk oldu bacının adına, düzdürmü? Onlar öz paylarını aldılar, çıxdılar. Hər halda bağışladı da onlara, başqa cür ala bilməzlər. Geri aldılar, öz pülünə nə bağışladı? Geri almanın yolu bilirsiniz nədir? Geri almanın yolu yalnız bağışlamadır. Yəni, bağışlama alıb satqı ola bilər. Bunlar aldılar, düzdürmü? Qalan qaldı bacının hissəsi də, düzdürmü? Bacıda qaldı özünün. O his, o sizə istədiyi, belə deyək də, hissəni, bayaq özünü sizə bağışlaya bilərdi. Axı, o indi hal-hazırda qardaşların razılığı tələb olunmur. Onu demək istəyirəm ki, necə? Yox, bizə dedilər ki, qardaşlarınız gələk razılıq verək. Çünki onlar... Ola bilər ki, razılıq o cür olsun ki, onlar orada qeydiyyatda olsunlar.
Qeydiyyatdadırlar. Ha, qeydiyyatdadırlar. Bəli, qeydiyyatdadırlar. Propiskadadırlar. Əgər qeydiyyatdadırlarsa, deməli onların razılığı mütləq lazımdır. Çünki qanunvericilik bunu tələb edir. Bu da sizin üçün sanki hüquqdan sui-istifadə edərək maneələr yaradırlar, deyə mən belə başa düşürəm. Sanki mən üzr istəyirəm. Qardaşınızın adını bir dəfə də söyləyin. Budaqlı Yaşar Abdullaoğlu Vəkillər Kollegiyasının üzvüdür. Digər qardaşınız? O birisi də keçmiş Adliyyə Nazirinin işçisi Polkovnik Budaqov Şahin Abdullaoğlu. Budaqov Şahin. Budaqov Şahin Abdullaoğlu. Budaqov Yaşar Abdullaoğlu. Aha. Aha, bacınızın adı nədir? Budaq Esmira Abdullah qızı 56 yaşında rəhmətə getdi. Bacınız ailəli idi? Bir oğlu var idi, əri yox. Yəni əri yoxdursa bacınızın pay evladına düşə bilərdi, istə də düşmür. Yox, fikrimi çəkdim, Dəfə xanım, o bacısının payını istəmir ki, üç qardaş arasında belə bacının... Dedi ki, istədim, dedi ki, qardaşlarım gərək icazə verir, o sözü dedi o. Yox, bacımla bir yerdə getdi notariusa, çatdırın fikrimi. Notarius dedi ki, gələk qardaşlarınız razılıq verə. Nəysə, məsələ qalır belə, mənim payım qalır bacımda. Bacımın vəziyyəti pisləşir, deyir ki, Şakir, get notarius çağır Nərimov rayonundan. Mən vəsiyyətnamə verim də. Allah xələmətə sabah mənə bir şey olar, sənin payın məndə qalmasın. Notariusu çağırıram, 51-ci nömrəli notariusu. Üzeyir Kərimov, tanıyırsınız da. Gəlir, notarius qanunu yazır evdə. Bacım yazır ki, məndə iki pay var. Bir pay oğluma, bir pay da Şakirə. Vəsiyyətnamə yazır. Bir pay da Şakirə, qardaşıma. Bir pay oğluma, bir pay qardaşıma. Hə, yox, oğluma. Deyir, məndə iki pay var. Biri oğluma qalır, biri də Şakirə. Sizə, qardaşıma və oğluma. Bəli, hə. Verir. Bu olur noyabrın 17-də 2015-ci ildə. İki gündə sonra qardaşlarım gəlir xəlvətə, gedirlər başqa rayona notarius gətirirlər. Bacım oğlunda payını öz adlarına çövürürlər. Mənim də payımı çövürürlər öz adlarına. Hansı yolla? Ha? Hansı yolla? Necə? Deyək ki, iki gün bundan əvvəl... Satamsın deyəcəm. Qorxuzurlar bacımı. Bacım çünki pastellə yatır da. Ay Allah. Hə, qorxuzurlar bacım bu üçün. Nəysə, mənim də payımı bacım oğlunda payını götürürlər. Mənim bundan xəbərim olmur. Bütün qohum əqrəman da elə bilir ki, bacım qaytardı mənə paya. Deməli, vəsiyyətnaməni alandan sonra axşam saat 6-da ortancıl qardaşım Budaqov Şahin Abdullaoğlu bacım yata-yata bacıma iynə vurur. Zapisi var ha. İynə vurur, bacım rəhmətə gedir ayılmadan. Ay Allah. Saat 6-da. Məndə... Qardaşınıza bəyəm tibbi bir diplomu var, tibbi savadı var. O nəyə əsaslanıb vurur? Səsi var da, qulaq asın. Yox, nəyə əsaslandı vurdu? Biz sonra məqamları unutmayaq. Deyəcəm hamısını, yəni hamısını. Yox, nəyə əsaslandı vurdu? İndi o məqamı xatırladım bizə. İynə vurmağı. Bəli, nə oldu ki? Bacım ağrıyırdı, bacıma iynə vurub sakitləşdirmək iynəsi vurur. Ağrı kəsici iynələri hər zaman həkimlərin xüsusi ştamp altında verilir və həkim nəzarətində vurulmalıdır. O hansı əsasə görə onu vurub? Bir tip onu xanım ondan yardım. Soruşmaq lazımdır, məndən yox. Yox, siz elə bir qardaş kimi soruşa bilərdiniz. Nəticə nədir? Dünyasını dəyişib. Yəni diaqnoz nə olub? İnsan öləndə ekspertiza şəkər xəstəliyi idi. Bacı şəkər xəstəliyi. Şəkər xəstəliyi nəzərdə. Bəli, bəli. Hə. Nəysə iynəni vurur. Mən də səhər saat 9-dan səhər saat 9-a kimi işləyirəm. Bacı da axşam saat 6-da rəhmətə gedir. Mənə bacım oğul zəng edir ki, mama rəhmətə getdi. Yəni tez gəl. Gəlirik, hoşum, gələndə bacımın üzünü açıram, görürəm bacımın ağzından köpük gəlir. Hə, köpük gəlir. Deməli, polisi də qoymur. 16-cı bölümdən polisi gəlir, qoymurlar üzünü açıb baxmağa. Yalandan deyirlər ki, şəkərdən ölüb, işin yoxdur. Nə isə, bacımı yuzdururuq, kəfənə bürürük. Bacı qalır yerdə deməli kəfənə. Mən gedirəm işə. Çünki mən işim elə ki, mən işimi buraxa bilmərəm yana. Hə, mən gedirəm təzən işə. İşdən gəlirəm, yuzdururuq bacımı. Kəfənə bürürük, təzən gedirəm işə. Elə bax, bu problemlər hər birinizin... İnsanlığınızın zəif olmağından rəqə. Bir bacının meydi ortada, sən işinə gidirsən. Mən o işi itirərdim, amma bacımın meydini yola salardım. Xanım, mən yox, yola saldım. Kim olursunuz olun. Cənab Prezident belə hüzur günlərində, ən önəmli günlərdə cənazədə iştirak edir. Dövlətin akademiklərimizin, dəyərli sənət adamlarımızın, bu sizin elə ailənin problemidir. Nəysə, kəfən qalır ortada, evdə qalır bacım oğlu, bir də ortancılı qardaşım, hansı ki, iynəni vurubdur. İndi ortancılı qardaşım istəyir ki, bu qətil hadisəsini bacım oğlunun üstünə yıxsın. Başlayır deməyə ki, bəri bax, iynə vurmağımızı heç kimə demirsən, ha, səs yazısı var məndə. O vaxtı səsi kim yazırdı? Bacım oğlu zapisi vurur, təzədən telefonu yavaşca zapisini basır, iPhone-u. Neçə yaşı var bacınız oğlu? 22 yaşı var. Ha, bilir artıq. 22 yaşı var. Deyir ki, iynə vurmağımızı heç kimə demirsən, ha. Yəni, dirənsələr də heç nə boynuna almırsan. O
hadisə neçə müddət ərzində baş verib, siz indi diqqətə çatdırırsınız? Noyabrın 17-sində 2015-ci ildə. Amma indi amma üzə çıxardırsınız. Xeyr, 2 ildir bu işi, son damla nə oldu üzə çıxardınız? 2 ildir bu işi gizlədirlər. Aha. Mühafizə orqanları. Və siz niyə heç bir şey etməmisiniz indi? Hər şey etmişəm. Nəticə olmayıb. Deyir, hara şikayət eləsələr, bizim hər yerdə tanışımız var. Bəs ona görə mən bu gündəyəm də? Biz hüquqi dövlətdə yaşayırıq, dağ başında yaşamırıq. Qulaq alsın axıra kimi. Deyir ki, boynu almırsan ha, iynə vurmağıma. Dirənsələr də, eləsələr də boynu almırsan. Bildin, sənin xəbərin yoxdur iynə vurmaqdan. Deyər ki, evdə Şakir olub. Yəni mən. O da deyir ki, nətər deyək, Şakir axı işdə olubdur. Əşi deyək ki, Şakir olub da evdə. O deyir, axı nətər deyək, Şakir işdə olub. Əşi deyər ki, iynəni 3 gün bundan qabaq vurub. Onsuz da yoxlasalar qandan çıxır da bu. Yəni bu insan açıq, aydın qətl hadisəsini deyir. Səs yazılarına hüquq mühafizə orqanları nə reaksiya verir? İş, səs yazısını verirəm Nərimanov prokuraturasına, səs yazısına. Müstəntiq qulaq asır, deyir ki, əgər bu səs sənin qardaşın kidirsə, sənin qardaşın 15 il getdi. Belə deyir. Müstəntiq görüşəndən sonra, iki qardaşımdan sonra başlayır dəyişməyə. Nə səsi verir? Mən deyir ki, bu səs deyir, sənin qardaşın deyir ki, bu səs montajdır. Deyir, montajdır, sahil metrosu yanında ekspertiza var. Verin ekspertiziya. Əgər montajsa, mənə cinayət işi açın. Nə səsi verir ekspertiziya, nə medik uzaması eləyirlər, nə medik. Sizin əlinizdə olan vəsiyyətnamə nə oldu? Sizə vəsiyyətnamə verildi. Mənki ücə ləvq olur da, çünki məndən sonra qardaşım... Hər bir halda o vəsiyyətnamə sizdədir. Şakir bəy, Vasil, mən üzr istəyirəm. Reklamlara ayrılaq, reklamlardan sonra davam edəcəyik. Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. İnsanlar arasında çox yayılmış xəstəliklərdən biri də qaraciyər öt xəstəlikləridir. Həmçinin helmintlər, mədə bağırsaq xəstəlikləri, saç tökülməsi, bu kimi xəstəliklər bugün çox qlobal bir mövzudur. İnsanların ən çox şikayətləndiyi ağızda acılığın olması, quruluğun olması, üzlərində ləkələr olur, dəridə səpkilərin olması. Bu kimi hallarla həmin xəstəliklər özünü biruzə verə bilir. Bütün yolması prosedurasında həmin lembulyozların təmizlənməsi, bütün parazitlərin təmizlənməsi, həmçinin dəri səpkilərinin azalması, dəridə olan ləkələrin azalmasında öd yolma prosedurunun çox önəmli yeri var. Bu balzamlarda saç tökülməsi əleyhinədir, saç dibində olan qaşınmaları götürür, səpkini götürür, dəridə olan qızartıları götürür, kəpəyi götürür və yeni tüklər əmələ gətirir. Bu fitoçayla helmintlərin, qurtların, qaraciyərin ödün tam təmizlənməsində tam effektivdir və zərərsizdir. Ümumiyyətlə, orqanizmdə olan bütün toksiki maddələrin təmizlənməsində təbii vasitələrin əvəz olunmaz yeri var. Davam edirik. Əziz tamaşaçılarımız, inandırım sizi ki, Şakir bəyin danışdığı bu olay təkcə ekspertlərimizi yox, məni yox, nə bilim, auditoriyamı, mən belə başa düşürəm ki, hal-hazırda ekran başında bizi izləyən hər kəsi şoka salıb. Necə ola bilər ki, mülk üstündə, torpaq üstündə, ev üstündə oğullar yığışalar, bacını öldürələr, bacının ölümünə səbəb olarlar. Deyir, o dünyaya köçəndə hansımız o mülk aparacaq özümüzə? Heç birimiz. Bunu siz də gözəl bilirsiniz, mən də gözəl bilirəm. Amma bu dünyadakı bu mal uğrunda doğmaların bir-birinə belə qənim kəsilməyinə adam dözə bilmir. Mən şəxsən dözə bilmirəm.
Bu arada təşəkkürlərimi bildirmək istəyirəm verilişimizin baş sponsorlarından olan Türkiyənin Anadolu Dövlət Universitetinə, əziz abituriyentlər. Artıq vaxtdır, zamandır distans təhsil almaq istəyirsinizsə, sənədlərinizi verə bilərsiniz. Anadolu Dövlət Universitetinin Bakı təmsilçiliyinə təqdim edə bilərsiniz. Vaxta yetərincə vaxt var, hazırlaşa da bilərsiniz. Oktyabr ayı üçün qəbul imtahanları nəzərdə tutulub. Distans təhsil almaq üçün, belə deyim, siz Anadolu Dövlət Universitetinin təhsil alacaqsınız, təkcə abituriyentləri nəzərinə çatdırmıram. Eləcə də digər universitetlərdə hal-hazırda təhsil alanlar. Siz paralel olaraq Anadolu Dövlət Universitetində təhsil ala bilərsiniz. Beləliklə, siz təhsilinizi başa vuranda artıq 2 ali məktəbin məzunu olacaqsınız. Bilirsiniz ki, bu da gələcəkdə sizin üçün hər hansı bir idarədə, müəssisədə işləyəndə sizin üçün böyük şans olacaq, böyük yollar açacaq sizin üçün. Daha sonra qeyd edim ki, siz ikinci təhsilinizi, üçüncü təhsilinizi, ixtisasınızı artırmaq istəyirsinizsə, distans təhsil sizin üçün çox rahatdır. Təsəvvür edin ki, Bakıdasınız, işinizi dəyişmədən, evinizdən heç yerə getmədən, ailənizdən aralanmadan, Türkiyəyə gedib gəlmədən Azərbaycandan interaktiv yolla distans təhsilinizi alacaqsınız. Distans təhsil almaq üçün, belə deyim, Anadolu Dövlət Universitetinin Bakı təmsilçiliyi e-kampus, elektron kampus, bax, bu vasitələrdən istifadə edəcəksiniz. Bugün bütün dünya tələbələri bundan istifadə edirlər. Bütün dərslikləri, həm kitab dərslikləri, həm də internet üzərindən dərslikləri Anadolu Dövlət Universiteti hər tələbəsi üçün ödənişsiz olaraq təklif edir. Yaş məhdudiyyəti tamamilə yoxdur və video konferans dərslərdən istifadə edəcəksiniz. Nədir video konferans dərslər? Siz hal-hazırda Bakıdasınız, Əskişəhərdə Anadolu Dövlət Universitetində bir dərs keçirir. Elektron vasitə ilə siz həmən dərsə bağlana bilirsiniz. Bu çox yaxşıdır. Yaxşı göstərici əldə etmək olur. Eyni zamanda siz o müəllimə suallarınızı ötürə bilirsiniz interaktiv yolda. Müəllim də sizin suallarınızı cavablandıra bilir. Distans təhsil əslində budur. Üzümüzə gələn həftə mən xahiş etmişəm yeni Anadolu Dövlət Universitetinin Bakı təmsilçiliyindən, şəxsən Azər müəllimdən yenidən bizim proqramımızın qonağı olacaqlar və distans təhsil haqqında sizlərə ətraflı məlumatlar verəcəklər. Nərgiz Klinikası, verilişimizin baş sponsoru olan Nərgiz Klinikasının bütün həkimlərini buradan salamlayıram. Eləcə də Məlahət xanımı buradan salamlayıram. Əziz tamaşaçılarımız, Məlahət xanım bilirsiniz ki, bizim dəyərli həkimlərimizdəndir. Tibb üzrə fəlsəfə doktorudur və Məlahət xanımın ixtiralarından olan Məlahət bayzamları bugün təkcə Azərbaycanda yox, artıq ölkəmizin hüdudlarından kənarda tanınmaqdadır. Biz belə deyim də bizə gələn zənglərdən, Nərgiz klinikasına olunan zənglərdən belə görürük ki, Məlahət bayzamları qısa bir müddətdə bütün dünyada tanınacaq. Saçların tökülməsinə bir mənalı olaraq 100% kömək edən bu bayzamlardan siz də hər biriniz istifadə edə bilərsiniz. Tamamilə bitkilərdən belə deyim də hazırlanıb Məlahət xanımın öz ixtirasıdır və Nərgiz Məlahət bayzamlarını yalnız Nərgiz klinikasından əldə edə bilərsiniz. Ekranlarımızda Nərgiz klinikasının telefon nömrələri var. Müraciət edə bilərsiniz. Belə, mənim əzizlərim, davam edirik. Şakir bəy, sizin söhbətiniz yarımçıq qaldı. Mən xahiş edirəm ekranda Şakir bəyin qardaşlarının adlarını qeyd edək, Əminə xanım. Buyurun, davam edin. Deməli, yəni, suallarınız varsa siz də ötürə bilərsiniz. Bəli. Deməli, məndə səs yazıları var. Bacımın səs yazısıdır. Deyir ki, mən yəni payımı verməsəm qardaşlarıma, məni bir təhlil edəcəklər. Bu səs yazısı var məndə. Bacım oğlunun səs yazısı var ki, deyir ki, mama mənə dəfələrlə deyib ki, yəni dayılarıma vəsiyyət eləməsən, mamamı öldürəcəklər. Bacım oğlunda səs yazısı var. Bir də bu qətl şeyi var, yəni zapisi var. Necə deyir ki, deyir ki, iynəni Şakir vurubdu. Qardaşımız iynəni vurub. Bəli, ortancıl qardaşımın səs yazısı var. Deyir ki, iynəni Şakir vurubdu. O da deyir ki, Şakir işdə olub bax. Əş deyir ki, 3 gün bundan qabaq vurub. Yoxlasalar olsa qandan çıxır da. Yəni bax, Şakir müəllim, bir də üzr istəyirəm. Bax, bu səs yazmaları, yəni o məqamda, bax, o ortada bir cənazə var. Necə olur ki, insan əzizini itirir və o məqamda da bir səs yazmaq yada düşür. Nə məqsədlə yazıldı o səslər? Deyirəm də, çünki qardaşım istəyir qətl hadisəsini bacım oğlunun üstünə yıxsın. O da götürür, yavaşca telefonu zapis edir, basır. O məqamda nə bildi ki, dayı Qarbacıoğlunun üzərinə bu qətl hadisəsini yıxırıq. Bax, o məqam necə yarandı bacım ki? Bacım oğluna deyir ki, iynə vurmağımızı heç kimə demə, ha. Dirənsələr də boynuna alma. Bu söhbət gedir, bu da başlayır yavaşca zapisi basmağa da. İndi burada sizin qardaşınız dediyinizə görə, bəli, hüquq mühafizə orqanlarında işləyib. Bəli. Yəni, bu sahədə mükəmməl bir
iş sahibidir. Yəni uzun illər işdir artıq. Bu sahənin professionallarındandır deyə. Yəni onu mənim kimi seçsə düşünərlər ki, yəni qeyri professionaldır. Qeyri peşəkar olub. Peşəkar. Amma belə bir hüquq mühafizə orqanları, ali orqanda çalışmış insanlar nə qədər o anda düşünmədən həm telefon, həm uşağa belə demək, uşağa müdaxilə eləmək ki, bunu belə deyə və onu bir başqa formada yox, bu belə biraz belə teleseriyalı xatırladır mənə. Uşağın neçə yaşı var? 22 yaşı var indi. Əməli yeniyetmənə dövrünə 22 yaşı var. Bilirsiniz necədir? Qardaşının statusunu dedi. Cəmiyyətdə öz mövqeyi olan insanlardır. Onun hər hansı bir belə ev məsələsinə görə biraz belə deyək də təmas alması biraz gülünc səslənir qıraqdan. Siz inanmadınız? Mən inanmadım. Səs yazısı var. Azərbaycan Respublikasında ekspertiza var. Sahil metrosu yanında. Verərsiniz səs yazısını, görərsiniz bu qardaşımın səsidir və nə deyir. Şakir bəy, o əmlakın dəyəri nə qədər olar? Bilmirəm. İndi mən eşitdiyimə görə qonşu satır. Sot pusat 250 min manatdır. Mən dəyəri nə qədərdir ki, onun üçün bu qədər vurursun? Bizdə yəni bir sot yarımdan 2 sota kimi olar. Balaca torpaqdır. Evdə toyuq damı kimi bir şeydir. Yəni diqqət göstərmək onlar üçün biraz inandırıcı deyil o səbəbdən. Amma pulun miqdarı axırın oldu indi. Yəni Nara xanım, bəli. Pulun miqdarı çoxdur. Söhbət 10 mindən 20 mindən getmir. İndi Nurana xanım 250 mindən gedirsə, Şakir bəy, sotu 250 mindən gedirsə, burada yarım milyondan söhbət gedir, 500 mindən söhbət gedir. Anlaşıldı. Yəni işin belə deyək, faktikalarından məlumat verir. Başqa deyəcəyiniz bir şey varmı yəni? Yəni indi Vəsif mən işte başqa deyirəm, yəni mən bilmirəm neyim, yəni deyəcəyiniz bir şey yoxsa, çıxış yolum nədir bilmirəm. Hə, bir də onu demək istəyirəm, bu yaxınlarda mənim böyük qardaşım, bir aya yaxındır, mənə dedi ki, biz səni yox eləyəcəyik. Üzümə dedi, sənin axırına çıxıb səni yox eləyəcəyik. Mən bu evdə qorxuram yaşamağa, çünki mənim bazımı öldürən, məni də öldürən. Zəhər də mənim yeməyimə qata bilərlər. Üzr istəyirəm, narkotik də tuta bilərlər mənim otağıma. Başa düşdüm. İndi sizdə aydın oldu. İndi sizin istəyiniz konkret neçə istiqamətlidir? İstəyiniz nədir? Biri hədə qorxu gəlirlər, siz qorxursunuz yaşamağa, sizi öldürə bilərlər. Bəli. Sizin dediyinizə əsasən hədə qorxu gəlirlər. Sonra daha nə istəyiniz var? İndi istəyim bircə odur ki, birincisi mənim bacımı öldürən insan cəzasını almalıdır. Bu birincisi. Bəli. Yəni qardaşınızı nəzərdə tutursunuz. Ekspertiza olandan sonra bu insan cəzasını almalıdır. İndi iş istintaqdadır. Xeyr, istintaq xəlbətçə bağlanıbdır. Baş ekspertiza necə gedə bilər? İstintaq bağladı ya məhkəməyə gedir? Mənə deyirlər ki, sən get səni üzləşdirəcəyik, çağıracağıq səni istintaqa. Mən istintaqa çağırmırlar. Əgər ibtidai istintaq bitibsə, bəli, iş məhkəməyə göndərilir. Əgər ibtidai istintaq bitməyibsə, o zaman orada ekspertiza təyin oluna bilər. Mən yuxarılara şikayət elədim. Yəni işin indi hansı mərhələdə olduğunu, hansı bu yaxınlarda şəhərdən almışam necə cavabı. Nə yazdır cavabda? Şablon cavab. Yəni istintaq. Yəni iş yoxlanıb, hər şey düzgündür. Yəni onda istintaq bitibdir. İstintaq bitibdir, bəli. Və cinayətin belə deyək də, cinayət işinin başlanması belə çıxır ki, rədd edilib də, bəli, mən belə başa düşdüm. Bəli, də. Bəli. Nə səs verdi ekspertiziya, nə meyit ekshumasiya olunubdu. Və şəxsin ölümü də təbii ölüm kimi belə deyək də yekunlaşıb. Hə, güya ürək çatışmasından ölübdü bu insan. Yəni diskin adını deyirlər ki, qətiyyən çəkmə. Mülk məsələsində probleminiz nədir? Onu da deyəcəm. Deməli, hə. Bu istədə istəyiniz nədir? Bilirsiniz, siz verilişdən sonra... Birinci dedim ki, yəni bacımı öldürən insan cəzasını almalıdır. İkincisi, mənim halal payım mənə qaytarılmalıdır. Mən çünki bu vətənə görə vuruşmuşam. Mən Əfqanistan müharibəsinin veteranıyam. Mən kəşfiyyat komandiri olmuşam. İki dənə medal sahibiyəm mən. Anlaşıldı. Sadəcə olaraq demək istəyirəm, siz verilişdən sonra indi vaxt dəyənəcəksiniz, hüquq müdafiə bürosuna müraciət edəcəksiniz. Bəli. Amma yəni efir vasitəsilə bilmək istəyərdik ki, konkret istəkləriniz bir mülk məsələsidir. Konkret mülkdə halal payımı mən istəyirəm. Atadan, anandan qalan halal payımı mən geri istəyirəm. Hansı ki, əvvəl sizin payınız idi. Onda çıxarış var, bəli. Hesab etdiniz ki, quramadır, getdi bacının mülkiyyəti oldu. Sonra bacı rəhmətə getdi. İndi də məsələ yerdədir ki, qalıb sizin mülkünüz sadəcə qalıb belə deyək də boşluqda. Bəli. Bu məsələdə. Mənim payım, mən bircə propiska dayam orada. Payı verilmədiyi üçün artıq etiraz səsini çıxardı. Qardaşlar götürüblər özünə o payı. Yox, boşluqda qalıb. Qardaşlar mənim payımı götürüblər özünə xanım. Sadəcə bu dəqiqə bu mülk bölgüsü ilə bağlı sizdə təzədən bir iddia qaldırmalısınız siz. Siz ata-ana vəsiyyətnaməsini qaldırmalısınız. Mən verdim, xanım, məhkəməyə verdim mən. Bəli, çünki bu ata malıdır, atadan qalan torpaqdır. Məhkəmə rədd elədi məni. Düzgün deyil. Dedi, sənə pay düşmür. Niyə düşmür? Hansı nəyə əsaslanıb? Səbəb odur ki, deyir, sənin bacın deyir, vəsiyyətnamə verib ortancılı qardaşına. Ola bilməz. Atadan qalan torpaqdır. O bacınızın mülkü olmuyor. O ata mülkü olub və iddia qaldırır, təzədən onun mülk bölünür.
bir dəqiqə, bəs bacınızın oğlunun payı kimdə qaldı? Bacın o da, da onlardadır. Bacın oğlu istəmir payını indi. Ha? Bacı oğlu payını istəmir. Niyə istəmir? Bəs niyə o da bugün sizin yanınızda deyil? Bilmirəm mən onu... Mən ona dedim, o dedi, gəlmək istəmirəm mən. Yo, Şakir bəy, Şakir bir incəlik var, Nurana xanım. Hətta yəni bunu da elan edim deyim, çünki əhalinin çoxu bu hissədə çaşbaş qalır və çoxlu müraciətlər var, həm də efir üçün, efir qarşısında oturan tamaşaçılar üçün də hesab edirəm maraqlı olar. Vəsiyyətnamə veriləndə vətəndaş elə hesab edir ki, o əmlak tam onun adına qeydətə alınmalıdır. Amma bir də qanunvericilikdə məcburi pay haqqı var. Aydındır mı? Hətta vəsiyyətnamə ilə bacınız digər qardaşınıza tam əmlakı belə vəsiyyət etmiş olsa belə, siz qardaş olaraq məcburi pay haqqınız var. Yəni qanun üzrə onun üçdə biri çatacaqdırsa, indi onun yarısı çatacaq, amma çatacaq. Çatmayacaq deyə bir şey yoxdur. Aydındır mı? İndi məhkəmənin qətnaməsini təbii ki, siz gətirəcəksiniz, biz orada baxaq hakim tələbinizi necə qoymuşsunuz, amma biləsiniz ki, vəsiyyətnamə olduğu təqdirdə belə məcburi pay haqqınız var. O nöqtə nəzərdə bizə müraciət etdiyiniz təqdirdə mütləq məhkəmə sənədlərində gətirərsiniz. Vasim əlim, hakim mənim də payımı rədd elədi, bacım oğlunda payını rədd elədi. Deyirəm də, yəni həmin məcburi, indi onu görə biz... Xanım, mən qərarı gətirərəm, sabah Allah qoysa qərarı gətirərəm. Peçatlı zaddı, peçatlı zaddı. Sən bir qətnamədən şikayət verdiniz mi, apelyasiya şikayəti? Deməli, məni vəkil tutmuşdum, üzr istəyirəm. Deməyəcəm nə qədər pul verdim, mənə alladır, deyir ki, apelyasiya şikayət verirəm, vermir. Vaxtım keçir mənim bir ayım. Bir ay bitib mi? Ha? Bir ay bitib mi? Çoxdan bitib, bəli. Bəs... Məni alladır ki, apelyasiya verdim şikayəti, sonra örgənirəm ki, verməyib şikayəti. Siz müqavilə bağlamışdınız vəkillə? Bəli. Yəni siz müddəti bitirmiş... İş ondadır ki, mənə dedi ki, pulu keçir dərsən, xeylaq pul keçirdirəm. Şot verir mənə, pul keçirdirəm. Gətirir mənə maşında gəlir, deyir ki, ala sənin bu müqavilən. Müqavilədə yazılıb 12 manat 30 qəpik. Vəkilin qiyməti var, yəni bu... Şakir bəy, qardaşlarınızın nömrəsini sizdən istəyiblər, niyə verməmsiniz? Bizim redaktorlar, Əmlak xanım sizdən istəyib. Başqası verim, yox, mənə heç kim istəməyibdir. Əmlak xanım, qardaşların nömrəsini istəmişsiniz, istəməmsiniz? Mən bu dəqiqə verirəm nömrədən. Bəs niyə deyir, istəmişəm, verməyib? Telefonumu gətirib bu dəqiqə verim mənə nömrəsini. Telefonunu gətirin, Murad, telefonunu gətirin, telefondan qardaşların nömrəsini versin. Əmlak xanım, qardaşların nömrəsini niyə efirdən qabaq almamısınız? Bir də bacısı oğlunda telefonunu mümkünsə, bacınız oğlunun telefonuna əlaqə quraq. Heç olmasa telefonla əlaqə quraq, bir dinləyək görək. O gəncin fikri nədir? Yəni sizin dediyinizə münasibətdir. Onu öyrədiblər, onu elə qorxuzublar ki, deməli istintaq olanda, xanım, bunu qaçırdılar Türkiyəyə, istintaq başlayanda. Türkiyəyə qaçırdılar, deyirəm gətir, onu da deyirəm. Təcili gətirin telefonunu. Mən gətirəm mərəm. İstintaq bağlanandan sonra Türkiyədən gəlir bu insan Azərbaycana, indi Azərbaycandadır. Sizin qardaşlarınızı da dinləmək lazımdır əslində. Onun neçə yaşı var ki, onu qaçırdı. 24 yaşı var. Yox, 22, indi 22 yaşı var, bacım rəhmətə gedəndə 20 yaşı var idi. O təhsil altında ola bilər də, Vəfa xanım. Anası ölüb uşağın, atası da yoxdur, dayılarının baskısı altındadır, dayıları onun gözünün qabağında xəstə ananı yatdığı yerdə iynə vurub öldürüblər. Mənim də 22 yaşında yetim vəziyyətdə, mən də qorxaram. Mənə də dayılar, özü də görürsünüz, dayılar elə belə dayılar deyil. Dayılar elə belə dayılar deyil. Baxda altında ola bilər, 22 yaşında uşaq nə var qorxmağa? O 22 yaşında uşaq daylara qarşı protesto eləyə bilməz axı. Ya mən də verirəm yemək. Telefonunuz təcili gətirin bura. Onlar o vəzifədən su istifadə ediblər, amma yenə deyirəm, biz hüquqi dövlətdə yaşayırıq. Təbii ki, bunun bir çıxış yolu var və bu verilişə müraciət edən insanlar da, bizim hüquq müdafiə bürosuna müraciət edən insanlar təbii ki, buradan boş qayıtmır, çıxış yolu tapır. Amma mən çox xahiş edirəm ki, Nuranə xanım, Elçin müəllim, əgər çəkilişə gediləcək sonra, mən o çəkilişdə iştirak eləmək istəyirəm. Verilişin baş sponsorları: Təbii üsullarla müalicənin tək ünvanı
Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Müraciət edirəm hal-hazırda. Şakir bəy bizə söylədi ki, efirimizə gəlməzdən öncə qardaşları Budaqlı Yaşar və Budaqov Şahinə yəni xəbər göndərib ki, mən Lider Televiziyasının canlı efirində çıxış yolu proqramında olacam. Bildiyim qədərincə siz hal-hazırda bizi izləyirsiniz və sizin haqqınızda burada səsləndirilən ittihamlar sıradan bir ittihamlar deyil. Burada bacının ölümü var. Burada elə şeylərdən danışdı ki, sizin qardaşınız Şakir bəy burada. Doğrudan da damarlarda qan donduran məqamlardır. Və belə bilirəm ki, siz yəqin ki, ya bu dəqiqə bu efirə gəlməlisiniz, ya ən azından efirə qoşulmalısınız. Qaynar xəttimizi zəhmət olmasa ekranlarda yazın. Mən təşəkkürlərimizi edənə qədər çox güman ki, yəqin ki, bizə zəng edəcəklər.
Bu arada, əziz tamaşaçılarımız, mən Miray Psixologiya və Nitq İnkişafı Mərkəzinə dərin təşəkkürümü bildirirəm. Ayşən xanım, bu psixologiya mərkəzinin sahibi, həm də bizim dəyərli psixologumuz, bir ay boyunca, üzr istəyirəm, iki ay boyunca, deməli, iyul-avqust aylarında bütün onlara müraciət edən hər kəs üçün psixoloji məsləhətləri ödənişsiz həyata keçirdirlər və bu ay boyunca abituriyentlər, imtahanlara hazırlaşan abituriyentlər, yeni yetmələr, bilirsiniz ki, imtahan öncəsi həyəcan keçirdirlər, stres altında olurlar, valideynlər də çox narahatçılıq keçirdir. Sizlər də, hər biriniz, əziz valideynlər, övladlarınızla bərabər Miray Psixologiya və Nitq İnkişafı Mərkəzinə şəxsən Ayşən xanıma müraciət edə bilərsiniz ki, imtahan öncəsi sizin övladlarınızdan bu stres tamamilə aradan qaldırılsın ki, imtahanlarda sizin ürəyiniz istəyən nəticələri verə bilsinlər. Təşəkkürümü bildirirəm Miray Psixologiya Mərkəzinə. Video çarxımızı verə bilirikmi, Əminə xanım? Verək. Mənim üçün çox xoş bir gündür. Çox sevinirəm ki, siz yanımdasınız bugün. Sizə minnətdaram ilk öncə. Və təbii ki, bu məni həm də sevindirir. Çünki bugün bilirsiniz, ölkəmizdə psixoloji mərkəzləri sayı çoxalır. Bu, əslində, çox yaxşı bir göstəricidir. Çünki illər öncə insanların psixologiya sözünə olan fobiyası, insanların psixologiya yanaşması dəyişir artıq yavaş-yavaş. Həm də eyni zamanda cəmiyyətimizdə hiperaktiv uşaqlar var ki, onların sayı azalır. Bəli, insanın həyatının, deyərdim ki, ən təhlükəli dönəmi olan yeniyetməlik yaşında psixoloqların vasitəsilə uşaqlarımıza dəstək olarkən ailələrin həm ailələrə yardım etmiş olurlar, həm də o övladlarımızın cəmiyyətdəki frekansı, mövqeyi çox uyğunlaşmış olurlar, eyni frekansda olurlar öz yaşıdları ilə. Bugün belə mərkəzlərin həqiqətən də çoxalması, olması cəmiyyət üçün çox xeyirlidir. Və mən buradan Ayşə qızımıza buradan onu təbrik edirəm. Uğurları bol olsun. Bizim mərkəzimizdə maksimum dərəcədə çalışacağım ki, fəaliyyət göstərən mütəxəssislər əsl mütəxəssislər olsun. Çünki ən önəmlisi budur. Hazırda bizim redaktorlarımız mənə söylədilər ki, Yaşar müəllim, siz zəng etmisiniz, amma efirə qoşulmaq istəməmisiniz, söyləmisiniz ki, mən gəlib şəxsən sizlə söhbət edəcəm. Əslində, belə deyək, sizin efirə qoşulmağınız çox yaxşı olardı. Yəni, biz sizlə şəxsən nə söhbət edək? Bizdə burada bütün söhbətlər ictimaiyyət qarşısında olur, tamaşaçılarımızın qarşısında olur, canlı efir vasitəsilə olur. Amma siz çox hörmətli bir insansınız, Vəkillər Kollegiyasının hal-hazırda üzvüdür, Vəkillər Kollegiyasının hal-hazırda üzvüsünüz. Biz də Vəkillər Kollegiyasının üzvü olan hər bir kəsə dərin ehtiramımız və hörmətimiz var. Amma sizin hal-hazırda studiyada doğma qardaşınız var və onun dediyi ittihamlar da sıradan bir ittihamlar deyil. Burada söhbət sizin bacınızın ölümündən gedir. Ona görə mən çox istəyərdim ki, siz özünüz canlı efirimizə qoşulasınız. Yaşar müəllim, sizin səsinizi eşidək, sizin bu məsələ ilə bağlı deyəcəklərinizi, yəni təkcə mən eşitməyim onu. Proqramdan sonra biz onsuz da danışıb söhbət edə bilərik. Amma mən istəyərdim ki, bunu hər kəs eşitsin. Belə, davam edirik. Əziz tamaşaçılarımız, Tüado çayları masalarımızın üstündə görürsünüz. Tüado çayları Azərbaycanımızın cənub bölgəsinin, Lənkəranın əsl çayıdır. Niyə mən əsl çayı deyirəm? Çünki bu çayların
tərkibində heç bir kimyəvi qatqı yoxdur. Baxın, biz çay dəmləyirik, çaydan xüsusi bir ətir gəlir. Çay dəmləyirik, çayın o məxməri bir rəngi var. Amma əksər çaylarda onlar hamısı, bilirsiniz ki, hər kəs bilir, kimyəvi qatqılar var. Ətirləndiricilər də vururlar, rəngləndiricilər də vururlar. Amma yeganə olaraq Azərbaycan məhsulu olan bu Lənkəran çayları, bilirsiniz, Lənkəranın Tüado kəndində becərildiyinə görə adı Tüadodur. Bu çaylara heç bir ətirləndirici vurulmur, xalis çayın öz ətridir və heç bir rəngdən istifadə olunmur. Bildiyim qədərincə siz o tərəflərdənsiniz, Vasif müəllim. Bəli. Onda siz bu çayın dadını, ətrini, tamını daha yaxşı bilirsiniz. Ondan da əlavə, mən şəxsən çay fabrikində özüm olmuşam. Bu çay fabrikində? Bəli, olmuşam. Yəni orada o büketlər var, hansı ki çay yığım deyirlər də, balaca. Yəni, hər bir büketin yığımı, emalı, hamı yanaşılma fərdidir. Eyni zamanda məlumat üçün bildirim, bizim ofisdə olan, yəni Vəfa xanım bizim ofisdə olubdur. Bizim ofisdə olan hər bir kəs yalnız Tüado çaydan içir. Tüado çayın müxtəlif növlərindən içir. Nəm ekstra var, çay rud var və s. Premium var, ən gözəli yəni, qızıl bükətdir. Yəni, şəxsən bizdə evdə də, yəni Lənkəranda da, Bakıda da, eyni zamanda ofisdə də o çaydan istifadə olunur. Yəni, bizim ofisə gələn hər bir qonağa da biz ancaq o çaydan veririk. Yəni, hər halda inşallah da inanıram ki, bizim yanımıza gələnlər o çaydan dadıblar. Yəni, məsləhətlidir və hər kəsə tövsiyə edirəm. Əla, amma dəmləyəndə gərək bu çayın nazı ilə oynaya dəmləyəsiniz. 10-12 dəqiqə bunun dəmləmə prosesi getməlidir. Necə ki, o Lənkəranda çayçı qızlar o çayın nazı ilə oynaya qızıl buketi ki, bir-bir dərirlər. Bax, siz də gərək onu nazla dəmləyəsiniz. Hər kəsə nuş olsun. Bu arada travel haqqında məlumat çatdırmaq istəyirəm sizə, əziz tamaşaçılarımız. Əgər siz xaricdə təhsil almaq istəyirsinizsə, diqqətiniz məndə olsun. İstənilən universitetdə, dünyanın istənilən universitetində təhsil almaq üçün siz travel-ə müraciət edə bilərsiniz. Ən uyğun qiymətlərlə, hətta belə deyək də, illik təhsil haqqı 300 manatdan başlayan qiymətlərlə, özü də qəbul imtihanları, yəni olmadan, qəbul imtihanları vermədən təhsilinizi davam etdirə bilərsiniz. Sadəcə olaraq siz travel-ə müraciət edəcəksiniz, ətraflı məlumatı sizin üçün verəcəklər. Daha sonra çoxları istəyir ki, məsələn, ixtisasını artırsın. İxtisas artırmaq kursları üçün də yenə xarici dövlətlərdə istənilən yerdə ixtisasını artırmaq üçün yenə siz travel-ə müraciət edə bilərsiniz. Və travel bu yay üçün xüsusi yay düşərgələri yaradıb ki, yay düşərgələri vasitəsilə siz həm ailə üzvlərinizlə birgə istədiyiniz ölkədə istirahət edə bilərsiniz, həm də yay düşərgəsində dilinizi belə deyək, mükəmməlləşdirə bilərsiniz. Burada həmçinin dil artırmaq kursları ilə istirahəti bir arada təşkil ediblər. Mənə elə gəlir ki, ailənizlə bərabər bu sizin üçün daha mənalı, daha dəyərli olacaq. Bax, bundan da istifadə edə bilərsiniz. Və onu da söyləyim ki, travel vasitəsilə istər Azərbaycan daxilində, istər bütün dünyada istədiyiniz yerə, bütün kruizləri, həmçinin dəniz kruizləri var, bütün səyahətləri reallaşdıra bilərsiniz. Hər birinizə yaxşı yol söyləyirik, gözəl istirahətlər arzulayırıq, təşəkkürümüzü bildiririk. Belə, mənim əzizlərim, telefon zəngləri gələnə qədər biz sizin məsələ ilə bir balaca dayanaq və Rəşad bəy bizə ötən verilişlərimizdən müraciət etmişdir Gədəbəydən və yadınızdadır, mən sizə söyləmişdim ki, bizim Vəfa xanımla Şamil bəy Azərbaycanın 2 sutka ərzində 4-5 rayonunda, belə deyim də, çəkilişlərdə olub geriyə dönmüşdülər. Bakıdan çıxanlar, təsəvvür edin, Bərdə, yox, Göyçay, sıralamanı düz deyim, Göyçay, Bərdə, Gədəbəy, oradan sonra Gəncə, oradan sonra Bakıya qayıtmışlar və Gədəbəyə də məhz Rəşad bəyin məsələsi ilə bağlı getmişlər. Bizim bir xatırlatmamız var, xatırlatmamızı gəlin izləyək. Sujetimizi izləyirik, aha, olsun, izləyək. Rəşad bir vaxtda müraciət edərkən söyləmişdi ki, mənim valideynlərim, mənim anam, atam və qızın, qarşı tərəfin ata-anası arasında olan problemlər ucbatından mənim ailəm dağılıb. Sizin etirazınız var, anam gəlib burada yaşasınlar. Yox, yox, da mən ondan üzrə gələdim. Acı başqa yerdə? Aparsın, saxlatın. Gücü çatır, qüvvəti var.
işi var, sənəti var, aparsın saxlasın. Mən də o gəlini darvazadan içəri qoymaram, ona görə ki, mənim öyümü darmadağın eləyib gedib. Hal-hazırda sənin atan da dediyinə görə narazıdır. Yəni, qaynatan narazı olduqda, deməli, burada ciddi bir kök var, bir səbəb var. Onu bir deyə biz də bilək, tamaşaçılarımız bilsin. Uşağa gələr. Yəni, uşaq olmur sizə? Hə. Neçə deyilir? İkinci problem nədir? İkinci problem nədir? Bir dənə danışmaya budalar, bir dənə yol getməli olan. Gədə bəydə şəxsiyyətli insan onların qapısına gedib, bunun qaynatası deyir, bunlar nə sırtıq insandır ki, nə sırtılmışdılar ki, gündə mənim qapıma gəlir. Bir-birimizə hörmətimiz var. Mən bu dəqiqənə akt yazdırdırıb, həmən gəlini işdən uvalit elətdirəcəm. Rayonda qalırsa. Bir dəfə gəlmir, yaxın. Gəlirə şey elədirlər ki, gəl gedək, həkimə zədə aparacaq. Hə, həkimə zədə aparmadıq, eləmi? Neçə dəfə gəlsən sən? Dokumentini gətirir. Həkimə, siz gedməz, sizin valideyniz gedməz. Yəni, biz gedməz. Sizin 40 yaşınız var, siz 17-18 yaşınız yoxdur ki, valideynə ehtiyac olsun. İnan Allaha, neçə dəfə mən o gəlinə demişəm ki, doktora gedəm, o insan mənim. Bəs sən onu niyə çıxartdırdın işlə? Ay, başı. Müdürə bu dəqiqə zəng elə, bir aydı işdən çıxıb, müdür yalvardı, yaxardı. O sıradan qaydanda müdür gözlədi ki, qaysın işə, dedi mən işləmirəm. Belə, bu da bizim Gədəbəydən olan sujetimiz, amma sujetimiz təkcə bu deyil, yəni bu sujetin ardı da var. Məsələ nə yerdədir? Hə? Yaman yerdə axşamlamışıq. Bu kişi arvadını istəyir. Dərdə baxın. Problem budur, bilirsiniz niyə? Biz analar yapışırlar oğullara təyilərindən ki, amandır, anamdır. Olmaz, böyük kişisən, sənin gör neçə yaşın var. Necə yana anam qoymur? Arvadını da götür, get bir kvartiran tut. Kəndin bir, tövlənin birini təmizlətdir, düzət. Arvadını da al yanına yaşa gidən, o nə deməkdir? İmkan vermirəm. Bilirsiniz necədir? Anam qoymur, yox, sizin neçə ilin ailəsisiniz? İndi böyüyən gənclərimizin də problemi budur. Anam dedi. Bəs bu oğlanları evləndirəndə, böyüdəndə analar nə fikirləşirlər? Bilmirlər ki, oğlanları həddi buluğa çatdı, arvad istəyəcəklər və evladları dünyaya gətirəcəklər. Bunu fikirləşmir bu analar. Fikirləşmir ki, kiminsə evladını bədbaxt eləyir orada. Kiminsə qızını alır, qapısına gedir dəmdəsgahı ilə. Gətirəndən sonra gəlin niyə pis olur ki? Oğlanların günahı çoxdur. Ananın ətəyinə yapışmayın. Ailəvizdən yapışın. Anadır, canımdır, gözümdür. Məni dünyaya gətirən insandır. Mən bunu başa düşürəm. Biz hamımız anayıq, hamımızın evladı var. Olmaz belə. Siz əgər ailə qurmuşsunuzsa bunun məsuliyyətini dərk etmək lazımdır. Kimin evladını bədbaxt eləmək olmaz. Bu sizə deyərək mən bütün ictimaiyyətə, cəmiyyətə müraciət eləyirəm. Gənclər bu dəqiqə bu yoldadır. Anam belə dedi. Anam niyə belə dedi? Bəs sən niyə bilənmirsən? Sən bilmirsən bu məsuliyyətdir. Sən bilmirsən 9 aydan sonra sən dünyaya evlad gətirəcəksən. Bilirsiniz, qəribəsi budur. Yola getmirlər, ailə davam eləmir. İkinci evlad dünyaya gəlir, üçüncü evlad dünyaya gəlir. Gəlin görək, bu hara gedəcək. Günah kimdədir o? Günah valideynlərdədir. Bilirsiniz, biz nə qədər... Mehriban xanım, niyə uşaqları dünyaya gətirən qadında deyil? Bir dəqiqə, biz evlad dünyaya gətirəndə deyirik, oğlum olubdur, şükür. Bəs bu oğul böyüdü. Siz bilməlisiniz ki, sizin də ailəniz var, sizin də əriniz kiminsə oğludur. O da gəlib saxlayıb ailəsini. Baxın, ailələrimiz nə qədər möhkəm olublar. Mən nümunə çəkə bilərəm. 50 il, 60 il bir yerdə yaşayan ailələr, onların evlatları... Cənub bölgəsində qızıl toylarını eləyən ailələr var. Cənub bölgəsinin adı çıxıb, valla inanınız ki... Yox, orada daha çox da uzun ömürlər, orada daha çox da. Ümumiyyətlə, bizim şəhərdə də uzun ömürlü ailələr var. Mən öz valideynlərimi misal çəkə bilərəm ki, 50 il bir yerdə yaşayıblar. Necə ola bilər ki, 50 il, 60 il... 40 il ömür sürən insanların niyə evlatları yaşamasın? Doğrudur, Güşar xanım. Çünki anaların oğlanlarını boş buraxmırlar. Oğlumdur, mən başa düşürəm. Biz, mən də oğlanasıyam, mən başa düşürəm. Mənim də qızım var, mənim qızımı kimsə alırsa, ona, o da bilirsiniz, o da bir ailədir. Kiminsə qızı, Vəfa xanımın oğlu ailə qurubsa, Vəfa xanım 4-50 yapışır ki, oğlum ailəndən bərk yapış, qızın gəlindən müqayyət ol. Gəlinin xətrinə demə, bu nə deməkdir? Aydındır. Yəni, analardan gəlir. Analar öz oğlanları üçün çəkdikləri problem, yaratdıqları problemə görədir bu qədər problem yaradır. Doğru buyurur. Söz. Rəşad, nədir indi? Problem harada qalıb? Hansı məcradadır? Mikrofonla yaxın danış. Problem indi. Yəni, həll olunmadı. Heç nə olmadı. Vəfa xanım. Nuranə xanım, Mirban xanım çox oddalovlu çıxış elədi. Amma burada günah anaların deyil. Rəşad burada gəldi, dedi ki,
Hər iki qudalar arasında olan problemlərə görə mənim ailəm dağılıb. Yenə analardır Vəfa xanım. Yox, yenə qudalar. Yox, indi siz bildirin. Bax, burada başqa bir məsələ var. Deməli Rəşadın həyat yoldaşı texnikum təhsilidir, orta məktəbdə dərs deyir və Rəşadın bacısı o xanımı bəyənib qardaşına gəlin gətirib. Aha. 8 ildir evlidir, evladları yoxdur. Deməli Rəşadı gördüyünüz kimi özünün psixoloji problemi var. Özünə qapanma. Autizm? Yox, autizm demək olmaz. Yəni bu yaşda belə bilirsiniz, psixoloqa əyləşib də burada nə görürsüz? Kənardan nə görürsüz? Birisi deyir ki, sanki yaş böyüyüb, özü böyüməyib. Elə görünür. Bəli. Elə görünür, elə görürsüz. Bəlkə də bilirsiniz, bu sosial problemdən bəlkə irəli gəlir. İmkansızlıqdan irəli gəlir. Bu insanın evi yoxdur. Bu ana evinə möhtacdır. Bu görürsüz bəli deyir. O xanımın aparmağa yeri yoxdur. Ana evi Mirbağ xanım, ana evinə bu rayon yeridir. Bir cədəyə üzr istəyirəm, ondan icazə verin, mən açıqlamasını verim. Biz Rəşadın evində olduq. Rəşadın anası dedi ki, Rəşad götürsün həyat yoldaşında, harda istəyirlər yaşasınlar. Biz buna etiraz edirik. Və vaxtilə Rəşadın arvadı dəfələrlə öz evlərindən acıq edib gidəndə, ana bir neçə hörmətli insanları da götürüb o qapıya minnətə gidib. Və qız geri qayıdıb, sonra bir də gidib və geri qayıtmı və s. Mən Rəşadın həyat yoldaşı ilə danışdım. Artıq onlar 2 ilə yaxındır ki, boşanıblar. Sujetimizdə o varmı, Əminə xanım? Barışmısınız var. Siz? Var. Baxaq, baxaq, sujetimizə baxaq. Biz bugün çəkiliş qrupu olaraq Gədəbəyə gəlmişik. Biz çox istərdik ki, sizdən görüşək bir. Yox, icazə verin, mən çox nəhaqqəsəm, yəni mən danışanda verim, mən qanım arası ilə müsubar edim. Bəs xanım, siz aprel ayında təkrarən pasportu verib, təzdəndən bir-birinizə qoşulub getmək istəmişsiniz. Yəni, bu nə qədər, yəni nə oldu yenə birdən-birə, yəni ailənizi, bəlkə həyat yoldaşın barışıb sizi götürüb getmək istəyir. Onun tərzi, problemlər çıxı tərzi, səhlərinə görə həyatda səhsiz insan olmur, 8 il bir yerdə yaşamışsınız, sevər ailə qurmuşsunuz, barışın, bəlkə Allah Allah bundan sonra bir evlat payınızı da verək. Yox, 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 heç bir sağlık yoxdur, yoxsa otanmış çox ayrılır, bir sağlık məsələyilə. Amma bu sizi sevir və sizə görə burada çox narahatdır. Və dönə-dönə bizim çəkiliş qrupa dönə-dönə deyir ki, mən onsuz yaşaya bilmirəm. Üç ay bundan qabaq siz özünüz yazmışsınız ki, bəsgər xarici pasportumuzu götür, sənətləşdirək Azərbaycandan gedək. Xanım, o mənə demirdi, indi mən qadınam, sən mənə desən, mən... O səhvlərə görə özü çox gözəl bilir, qəsə qərarımı darışmaq. Rəşad elə kirmədən deyir ki, iki valideynlər arasında olan problem mənim ailəmi dağıtdı. Bəlkə də onun fikirdir, amma o özü də, o valideynlər də bilir, mən valideynlərim də bilir, onlar heç bax sizə gəlmişlər. Bu özü bunu dərk edir ki, məni bununla bu insandan başqa həyat gözləmir ki, mən. O elə düşünür. Sizin burada valideynlərinizin heç bir günahı yox. Mənim günahım yox. Qadana gəlin münasibətləri ola bilər ki, problemli olsun. O normal olur. Bütün ailələrdə olur. Səndən bilcəyir. Bax, burada sən özündə olanı söyləyəcək. Yəni, bəlkə səhv olur özüm. Bilmirəm. Ona görə də baş səhvimi deyirsən ki, səhvimi. Və ona görə də siz özünüz onunla danışmalısınız. 3 ay ərzində heç bir belə deyə sülh məsələsi olmayıbsa? Yox, heç bir əlaqəm kəsib. Əlaqəmiz kəsib. Mən inanmıram ki, inanmıram. Son olaraq bir cümlə ilə həyat yoldaşı onunla niyə barışmaq istəmir? Dedi ki, mənim həyat yoldaşından sonra qaynası gecə yolda bizə zəng etdi. Dedi ki, xahiş edirəm, bizi narahat etməyin. O, mənim qızımın mesajlarını şəxsi mesajlaşırmışdı. Hər arvad arasında olan mesajları. Boşandıqdan sonra qız deyib ki, məni götür gidək Rusiya. Ona verilən pasportu o qoruya bilməyib. Mesajını neyib? Deməli, xarici pasportunu verib ki, perevod elətdi, çıxaq gidək buradan Azərbaycandan. Qız razı olur. Və onu bir gündən sonra hamı bilib. Və bunun mesajlarını dostları oxuduğu üçün... Rəşadın dostları? Bəli. Qaydanasının dediyinə görə. Yanaçı qudalandır. Rəşad çox şey deyir ki, belə. Və qudalar dönə-dönə dedi ki, gəlin də söylədi ki, mənim qaynanamla, qaynatamla heç bir iddiam yoxdur. Hal-hazırda baldızı ilə bir məktəbdə çalışırlar, müəllimə yoldaşırlar. Rəşad, sən həyat yoldaşından olan mesajları dostlarına mı oxudursan? Yaxşı, sizdə olan xarici pasportu kim bildi? Bunu eləməyə qadir birisən misən? Yox,
xeyr. Bunu eləməyə qadir bir kişi burada eləşə bilməz bizim verilişdə. Yox, xeyr, mən elə şey eləməmişəm. Eləməsən deməzlər. Eləmişəmsə sübut eləsin. Nuranə xanım, soruşun görək, necə pasportu qız sizə verib, hətta deyib ki, 10 manat da verim, apar perivod elətdi, düzdür? O pasport... Sənə gizlin vermişdi, necə oldu ki, o xarici pasportu bir sutkadan sonra həm sizin tərəf, həm o tərəf bildi. Bəs nədən bilirlər, gizlin aranızda olan şey necə olur, hamı bilir? Sənə gəl bir kişi pasportu qoruya bilməzinsə, o qadını necə qoruyacaq? Gecəc, yəni civlərini yoxlayıb bilirlər evdə, o tərəfdə bilən nəfər bilir. Niyə yoxladılar? İşgər ödəsən, sən sağlam adamsan, sən bunların heç birisindən məşğul deyilsən. Sadəcə olaraq, Nuranə xanım, pasportu kiminsə yanında söyləyib ki, bax gördünüz, qız məndən çıxıb gedəcək. Və hər iki tərəf bildikdən sonra bu iş bozulub. O getmək istəmirdi, yəni bunu üzə çıxardıb ki, bu problemlər yaşasın. Əgər o getmək istəmirdi, yəni çıxartmışsınız. Heç o pasport da bəhanə deyildi, o mesaj da bəhanə deyildi. Sadəcə olaraq, o qız, Rəşad bəy istəmir, istəsə, İstəmirsə də, əgər çox maraqlıdır, bu niyə gəlib bu ictimailəşdirir bu işi? Bu qız bunu istəmir. Bu qız xanım, əgər getmək istəmirdisə, onu zəng edib çağırtdırıb, xarici pasportunu verib və söyləyib ki, 10 manatda verəcək, pulun yoxdursa, onu Azərbaycan dilinə tərcümə elə və biz tezliklə buradan gedək. Görünür, onun maddi durumu aşağı olub, kimdənsə pul istəyib və bu şey... Və necə oldu ki, bu pasportu açıldı üstü ki, bir sutka çəkmədən, bir sutka pasportu gizlədə bilməyən kişi bir ömür boyu bir arvadı saxlaya bilməz. Bir sutka yox, iki üçündən sonra şeylədir. Rasiyadaşın, rasiyadaşın çıxalası mənim alır. Sadəcə olaraq bir bəhanədir. Qadın. Yəni qadın sevmir. Mənim yadıma düşdü, verilişdə mən olmuşdum. Yadıma düşdü, onda da sual vermişdim, yadıma düşdü ki, dedim, o sizi sevirmi? Siz sevirsiniz. O da sizi sevirmi? Bu sevmir də, bu bir, yəni zorla sevgi olmaz ki, zorla da evlənə bilməzdir. Mən başa düşürəm sizi, siz sevirsiniz, onu çox istəyirsiniz, o sevmir də sizi. Mən keçən verilişdə də bunu görmüşdüm. Vasif bəy, biz sizin gəldik, ola bilərdi ki, aralarında nəsə nifak olsun. Mən də Rəşad bəy bizə müraciət edəndə fikirləşdim ki, bəlkə bunları barışdıra bilərik. Xanımdır da, bəlkə bir az naz edir, bəlkə bir az əsəbidir. Amma onun etiraflarını canlı efirdən eşidəndən sonra 180 dərəcə dəyişə bilər. Olar mən bir dəqiqə. Buyurun. Yaşar, bugün bilirsən ki, nə günüdür də, sevgilər günüdür də, elə belə deyək. Bax, bizim veriş canlı efirdir. Mənə də gəlç bəbə xanım, bəlkə bu da barışıq, həqiq deyirəm. Qız yox deyir burada, nə maqda? Yox, yox, siz gedibsiniz də, indi gedib, bizimkilər yolda gördüm ki, nəfər iştirak edirsiniz. Sevgi olmayandan sonra nəyə etiraf eləsin? Yox, yox, sadəcə bunun yaxşı psixoloji durum, deyirsən heç nə, nə içir, nə çək, papir, sigara çəkmir. Nərman dayı, əgər 40 yaşında kişi bugün evinə maaş gətirə bilmirsə, 40 yaşında kişi hüquqlarını bilmirsə, 40 yaşında kişi tutduğu vəzifədən gidib imtina eləyirsə... Onu sevmək olmaz. Yox, bir dəqiqə. Nuranə xanım, əgər özgüvən yoxsa çəkin. Yox, yenə deyirəm, ola mümkünsə də onda bu yaşda, neçə yaşınız var sizin? 40 yaşında, valla, mən təhlükə... Mən Rəşada tövsiyəm budur ki, kəndlərində gözəl göyçək bir qızla evlənsin. Özür də, günah mən sizlə özür də. Anası söz verdi ki, Rəşad özünün geyimlərini düzəltsin. Dedi, özünə baxmır. Rəşad geyimlərini düzəltsin. Hətta dedi ki, dayıdı, bu iş alınmırsa, ona maşın dalacaq, evlənsin. Yəni, o xanımla başqası yox ola bilməz də, hə? Xanım, dərəcəsinə sevir. Rəşad. Bu xanım istəmir də, məcbur eləmək olmaz ki. Bu xanımı sevir də. Xanım da sevmir, nə iləməliyik? Məcbur eləmək olamaz. Ancaq Rəşadı evləndirmək istəyirik, başqa yolu yoxdur. Bu arada Şakir bəyin qardaşı Şahin bəylə bizim Əminə xanım, bizim redaktorumuz danışıb. Yaşar müəllimlə danışmışdınız birinci olaraq. İkinci olaraq Şahin müəllimlə də danışdınız mı? Əminə xanım, cavab verin mənə, proqramın sonuna az qalıb. Şahin bəyin sözlərini deyin mənə. Şahin bəy nə dedi? Təbii ki, canlı efirə qoşulmadılar. Nə dedi? Söyləyin mənə. Məhkəmə orqanları bu işlə məşğuldur. Aha, mən iş adamıyam. Vaxtım yoxdur. Mənə mani olursunuz. Biz mi sizə mani oluruq? Sizin ailə məsələrinizi, sizin dost doğma qardaşınız bizim proqramımıza gətirib. Biz sizin iş yerinizə gəlib sizə mani olmamışıq. Mənə elə gəlir ki, biz sizə gəlməmişik, qapınızı çalmamışıq, bir stəkan çayınızı içməmişik. Qardaşınız buradadır.
Və siz də qardaşınız haqqında bizim redaktorla danışanda çox da yaxşı olmayan ifadələr işlətmişsiniz. Amma mən elə bilirəm ki, siz iki qardaş olaraq əgər həqiqətən də bacınız sizin üçün də belə dəyərli bir insan idi, sözün əsl mənasında başınızın tacı olan bacınız idisa, siz bu dəqiqə bura yüyürə-yüyürə gəlməliydiniz ki, mənim ölən bacımın adı orada hallanır. Bu necə ola bilər? Dünya dağılmalı idi indi burada. Amma olmadı. Yoxsa bu arada, bəli. Deyirəm ki, xanım, atanın, ananın qədrini bilməyən oğul heç siz, vaxt kişilikdən, namusdan, qeyrətdən danışa bilməz. Siz bir söz dediniz. Siz dediniz ki, böyük qardaşım anamın qəbri hardadır, onu ziyarət etməyib bilmir yerini. Bəli, üzr istəyirəm. Mühafizə orqanları, Axsaqqal, hakim bir dəfə sual verdi. Buna dedi ki, anan neçənci ildə rəhmətə gedib? Dedi, bilmirəm. Dedi, yaxşı, bilmirsənsə onda qəbrin yerini yox, hansı qəbirsanlıqda basdırıblar, onu dedi, o dedi, onu da bilmirəm. Bəs qardaşınız harda yaşayırdı ki, onu bilmədi, görmədi, dəfində iştirak etmədi? Qardaşım, xanım, deməli, Özbəkistanda yaşayırdı, 2014-cü ildə gəlib bura. Belə çökə ananız rəhmətə gidəndə 2004-cü ildə? Xeyr, nə 7-sinə gəldi, nə 40-ına, nə ilinə, nə 10-ilinə. Bəs maddi dəstək oldu siz o dövrdə? Bəli. Maddi dəstək oldu bu dəfində? Mənim anam o qardaşa oradan mülk yox, o həyətdən bir ovuc torpaq düşmür belə. Anasını dəyərləndirməyib, onun hüzurunda iştirak etməyib, cənazəsində o tabutuna girməyən oğul bu gün necə olur ki, gəlib onun torpağını işğal edir? O dövlətə keçsə rahatdır, nə ki onun kimi oğullara verilməsin. Anam ölənə kimi dedi ki, mən hələ belə insan görməmişəm ki, bir 30 qəpiklik çörək, zavod çörəyi gətirib mən qabağıma qoya. 61 yaşı var, 30 qəpiklik çörək gətirib anamın qabağına qoymayıbdı. Amma siz baxmısınız mı ananıza? Yəni baxmamışam, baxmışam. Alver eləmişəm, maşın da gətirmişəm, hər ikisi eləmişəm. Qonşularınız bunu sübut eləyə bilərmi siz ananıza baxmısınız? Bacım 2014-cü ildən pastellədir, bacıma mən baxmışam, kişi ola ola. Üzr istəyirəm, ayaq yoluna gedə bilmirdim, mən eləyirdim onu hamısını. Göydə Allah var. Qonşular onu sübut eləyə bilər. Sizin bacınızın oğlu. Qohum əqrəban var mənim, ağa bircəklər var, onlara sübut eləyə bilərlər. Şakir bəy, bacınızın oğlu da görürdüm onun anasına siz dayı olaraq. Yəni bax, o deyir. Həlbəttə. Yataqda olanda siz onu aparmışsınız, gətirmişsiniz. Həlbəttə. Onun gözünün qarşısında olub. O stul var, harada otururlar, invalidlər. Bəli. Onu götürürdüm, mən aparırdım, tökürdüm, yuyurdum. Maçalka ilə yuf gətirdim, yerinə qoyurdum sabunla. Ailəniz var. Var. Siz bir yerdə yaşayırsınız da ailənizdən? Xeyr, mənə ailəmi qoymurlar içəri. Bax, Nurayna xanım. Qoymurlar. Bəs ona görə, özür istəyirəm, səs yazısı var ki, o deyir ki, bacım ona deyir ki, biz deyir, bilirsən deyir bunu, bax, onu demək istəyirəm sənə, Vasif müəllim. Məndə səs yazısı var, deyir ki, biz bilirsən bu niyə oyunu oynadıq, biz istəmirik ki, onun ailəsi propiskaya düşsün. Səs yazısı var məndə. Yəni, bunun artıq nə ola bilər? Bacım oğluna deyir ki, biz bunu spesial elədik ki, bunun ailəsi propiskaya düşə bilməsin. Vasif müəllim, hüquq müdafiə bürosuna bu məsələ ilə bağlı yəqin araşdırma aparılacaq və biz tamaşaçılara məlumat verəcəyik. Bəli, dediyim kimi, həmin sənədlərlə apellyasiya şikayətinin müddəti ötürülübdür. İndi baxaq onu, bu məsələnizə baxırıq. Onda sabah səhər sizinlə görüşəllər. Bəli, vaxt təyin edirik. Sabah gündüz görüşün. Onu Vasif müəllimlə danışacaq. Yox, sabah yox, növbəti həftə. Birinci gündə görüş təyin edərsiniz. Özünüzə müğayyət olun, əziz tamaşaçılarımız. Gələn həftənin bazar ertəsinə qədər sizinlə sağollaşırıq.